Möhterem Prezident Cenab-ı Ali Başkomandan, Malicalyan Şahsiyet görüşe hazırdır. Müdafiye Naziri General Polkovnik Zakir Hasanım. Allah şəfa versin. Əziz uşaqlar, siz vətən uğrunda gedən döyüşlərdə müxtəlif xəsarətlər almışsınız, yaralanmışsınız. Həkimlər sizə yaxşı baxırlar. Və əminəm ki, həkimlər əllərindən gələni edəcəklər ki, siz tezliklə sağalıb normal həyata qayıdasınız. Bütün bizim yaralı əskər zabitlərimiz bir arzulu yaşayırlar ki, tezliklə sağalıb yenə də döyüş bölgələrinə geçsinlər və vətən uğrunda haqlı savaşını davam etdirsinlər. Bizim işimiz haqq işidir. Biz öz torpağımızda vuruşuruq, vətən uğrunda vuruşuruq. Bizim davamız ədalətli davadır. Və əminəm ki, bu münaqişədə biz istədiyimizə nail olacağıq. Haqq ədalət öz yerini tapacaq və Azərbaycan öz ərazi bütövlüyünü bərpa edəcək. Uzun illər ərzində məcburi köçkün kimi yaşayan soydaşlarımız da öz doğma, dədə-baba torpağına qayıdacaqlar. Bildiyiniz kimi, şəhid ailələrinə ölkəmizdə xüsusi diqqət göstərilir, dövlət tərəfindən bütün lazım işlər görülür. Deyə bilərəm ki, Azərbaycan dünya miqyasında şəhid ailələrinə göstərilən diqqətə görə nümunə sayıla bilər. Bilirsiniz ki, mənim göstərişimlə bütün şəhid ailələri dövlət tərəfindən mənzillərlə, evlərlə təmin edilir. Təkcə bu il 1500 şəhid ailəsi dövlət tərəfindən mənzillərlə təmin ediləcəkdir. Və yaxın 2-3 il ərzində 1-ci Qarabağ müharibəsində həlak olmuş qəhrəman evladlarımızın ailələri tam miqyasda evlərlə, mənzillərlə təmin ediləcəkdir. Və bu gün də biz şəhidlər veririk. Vətən uğrunda gedən döyüşlərdə şəhidlərimiz olubdur. Allah bütün şəhidlərimizə rəhmət eləsin. Allah onların ailələrinə, yaxınlarına səbr versin və onların qanı yerdə qalmır və qalmayacaqdır. Düşmənə layiqli cavab verilir. Eyni zamanda Qarabağ qazilərinə də dövlət tərəfindən lazımi dəstək göstərilir. Onların məişət problemləri həll olunur və siz də əmin ola bilərsiniz ki, dövlət sizin yanınızda olacaqdır. Və sizi tezliklə burada sağaldıb normal həyata qayıtmağınız üçün həkimlər əllərindən gələni edirlər və edəcəklər. Mən bir də demək istəyirəm ki, Azərbaycan öz doğma torpağında vuruşur və siz haqq yolunda yaralanmışsınız. Bizim əskərlərimiz xilaskar əskərlərdir. Erməni əskərləri, işğalçı əskərləri, fərq bundadır. Biz öz torpağımızda vuruşuruq. Erməni əskəri başqa dövlətin torpağında, Azərbaycan torpağında ölür. Və mən erməni xalqına üz tutub demək istəyirəm ki, onlar öz rəhbərliyinin, çirkin əməllərinin qüruğuna çevrilməsin. Bugün öz hökumətini məsuliyyətə cəlb etsinlər. Öz evladlarını Azərbaycan torpaqlarına göndərməsinlər. Nə işi var erməni əskərinin Azərbaycan torpağında? Biz öz torpağımızda vuruşuruq. Bizim əskər zabitlərimiz öz torpağında həlak olur. Öz torpağında yaralanır. Və biz öz torpaqlarımızı azad edirik. Və artıq 4-cü gün davam edən döyüşlərdə Azərbaycan ordusu uğurlu
əməliyyat keçirərək strateji yüksəklikləri işğalçılardan azad edib, bir neçə yaşayış məntəqəsini işğaldan azad edib, uzun fasilədən sonra biz bu torpaqlara qayıtmışıq, bu torpaqlarda öz bayrağımızı sancmışıq və artıq bu torpaqlardan heç kim bizi çıxara bilməz. Və biz öz ərazi bütövlüyümüzü bərpa etməliyik. Ona görə erməni xalqı bunu anlamalıdır. Anlamalıdır ki, 30 ilə yaxın başqa dövlətin torpağını zəbt etmək, orada bütün binaları, bütün tarix abidələri dağıtmaq, 1 milyondan çox insanı öz doğma torpağından didərgin salmaq, Azərbaycan xalqına qarşı soyqırımı törətmək cinayətdir. Biz tarixi ədaləti bərpa edirik. Tarixi ədaləti. Qarabağ bizim doğma, əzəli, tarixi torpağımızdır. Qarabağ xanlığının tarixinə baxmaq kifayətdir ki, hər kəs görsün ki, Azərbaycan xalqı əsrlər boyu bu torpaqlarda yaşayıb, qurub, yaradıb. Şuşa şəhəri bizim müqəddəs ocağımız Azərbaycanlılar tərəfindən salınıbdır. Digər bugün işğal altında olan torpaqlar bizim tarixi torpaqlarımızdır. Və bizim işimiz haqq işidir. Biz öz ərazi bütövlüyümüzü bərpa etmək istəyirik. Buna bizim haqqımız çatır və bunu edirik və edəcəyik. Erməni xalqı əgər sülh şəraitində yaşamaq istəyirsə, öz hakimiyyətini məsuliyyətə cəlb etsin. Çünki erməni xalqının bəhbəşçiliyi ondan ibarətdir ki, uzun illər ərzində ona quldur kriminal rejim rəhbərliyidir. O rejim ki, ancaq öz şəxsi maraqlarını güdmək üçün Azərbaycanlılara qarşı soyqırımı törədib və bizim torpaqlarımızı işğal altında saxlayır. Mən əminəm ki, erməni xalqı mənim bu sözlərimi düzgün başa düşəcək, düzgün anlayacaq. Bizim erməni xalqı ilə işimiz yoxdur. Azərbaycan çox millətli dövlətdir və burada bir çox millətlər sülh şəraitində yaşayır, əminəmanlıq şəraitində yaşayır. O cümlədən erməni xalqı millərlə erməni Azərbaycan ərazisində yaşayır. Onlara söz deyən yoxdur. Onlar bizim vətəndaşımızdır. Ona görə bizim davamız haqq davasıdır. Biz haqlıyıq. Tarix nöqteyi nəzərdən, beynəlxalq hüquq nöqteyi nəzərdən, ədalət nöqteyi nəzərdən. Və Azərbaycan əskəri, zabiti öz doğma torpağı uğrunda vuruşur. Bugün Füzulidə, Cəbrayılda işğal edilmiş digər ərazilərdə şiddətli döyüşlər gedir. Biz itkilər veririk, bizim qazilərimiz yaralanır, hərbçilərimiz yaralanır, amma bu dava haqq davasıdır. Ona görə mən bir də demək istəyirəm ki, bizim işimiz haqq işidir. 100% tarixi həqiqət, beynəlxalq hüquq, haqq ədalət bizim tərəfimizdədir. 27 sentyabrda erməni silahlı birləşmələri bizə qarşı növbəti hərbi təhribat törədib. Mən onları xəbərdar etmişdim. Onlara BMT kürsüsündən sözlərimi demişdim. Bütün beynəlxalq ictimaiyyətə sözlərimi demişdim ki, Ermənistan yeni müharibəyə hazırlaşır. Ermənistan dayandırılmalıdır. Əfsuslar olsun ki, beynəlxalq ictimaiyyət və bu məsələlə məşğul olan tərəflər lazımi səviyyədə erməni hökumətinə təsir edə bilməmişlər. Əgər onlar işğalçını dayandıra bilmirlərsə, Azərbaycan əskəri onları dayandıracaq. Azərbaycan əskəri onları öz torpaqlarından çıxaracaq və haqq ədaləti bərpa edəcək. Mən demişdim ki, əgər iyul və avqust aylarında bizə qarşı törədilmiş hərbi təhribatlar təkrarlanarsa, Ermənistan peşman olacaq və sözümdə dururam. Və bugün döyüş meydanında əldə edilmiş üstünlük,
azat edilmiş yaşayış məntəqələrimiz, azat edilmiş strateji yüksəkliklər bir də onu göstərir ki, Azərbaycan əskəri, Azərbaycan zabiti öz vətəndaşlıq borcunu şərəflə yerinə yetirir. Ermənistan işğalçılıq siyasətinə son qoymalıdır. Bunun əvəzinə Ermənistan baş naziri bizə qarşı şərtlər qoyur. 7 şərt qoyubdur bizə qarşı. Mən bir müddət bundan əvvəl demişdim ki, bu şərtləri biz rədd edirik. Və bizim bir şərtimiz var, qeyd şərtsiz, tam və dərhal bizim torpaqlarımızdan çıxıb rədd olmalıdır. Və bu şərtim qüvvədədir. Və əgər bu şərtimə Ermənistan hökuməti əməl edərsə, döyüşlər dayanacaq, qan tökülməyəcək, sülh olacaq, sülh gələcək bizim bölgəmizə. Biz sülh istəyirik. Biz məsələnin həllini istəyirik. Əks təqdirdə 30 ilə yaxın danışıqlara ümid bəsləməzdik. Bizim yeganə danışıqlara sadiq qalmağımızın səbəbi o idi ki, ümid var idi və bizə ümidlər verilirdi. Bizə siqnallar göndərilirdi ki, səbr eləyin, bir qədər səbr eləyin, məsələ həll olunacaq. Amma mən demişdim ki, heç vaxt Azərbaycan xalqı bu işğalla barışmayacaq. Demişdim ki, əgər danışıqlar yolu ilə məsələ həll olunmazsa, Azərbaycanın tam haqqı var ki, hərbi yolla məsələ öz həllini tapsın. Bu haqqı bizə Azərbaycan xalqı verib və bu haqqı bizə beynəlxalq hüquq normaları verib. BMT, dünyanın ali beynəlxalq qurumunun nizamnaməsində göstərilir ki, hər bir dövlətin özünü müdafiə haqqı var və biz bundan istifadə edirik. Özümüzü müdafiə edib, əks hücum əməliyyata keçib, bugün düşmənə sarsıdıcı zərbələr indiririk. Hələ ki, gec deyil. Mən bir daha sözümü demək istəyirəm ki, Ermənistan bizim torpaqlarımızdan dərhal çıxmalıdır. İndi bilirsiniz ki, müxtəlif beynəlxalq təşkilatların rəhbərləri, müxtəlif ölkələrin rəhbərləri mənə zəng edirlər, məsələ ilə bağlı maraqlanırlar, öz fikirlərini söyləyirlər. Amma mənim sözüm birdir, həm beynəlxalq müstəvidə, həm ölkə daxilində. Ki, biz haqq yolundayıq, döyüşlər Azərbaycan torpağında gedir, Azərbaycan öz ərazi bütövlüyünü bərpa edir və bizim buna tam haqqımız çatır. Çünki dünya qondarma dağlı Qarabağ Respublikasını tanımır və bu bizim tarixi torpağımızdır və beynəlxalq hüquq baxımından bu bizim torpağımızdır. Mən əminəm ki, Azərbaycan öz ərazi bütövlüyünü bərpa edəcək. Orduda ruh yüksəkliyi var, siz də bunu yaxşı bilirsiniz. Cəmiyyətdə ruh yüksəkliyi var. Mənə artıq hər gün, bu son 3-4 gündə hər gün çoxlu məktublar gəlir, həm ölkə vətəndaşlarından, həm digər ölkələrin vətəndaşlarından, ən çox xaricdən məktublar qardaş Türkiyədən gəlir. Bizim türk qardaşlarımız o məktublarda bizimlə bərabər bu haqlı davada vuruşmaq haqqında öz istəklərini ifadə edirlər. Mən onlara təşəkkür edirəm, amma bir də demək istəyirəm ki, buna ehtiyac yoxdur. Azərbaycan ordusu kifayət qədər güclü ordudur, təchiz edilmiş ordudur və biz bu işi elə həll etməliyik ki, tarixi ədalət bərpa edilsin. Və eyni zamanda qardaş Türkiyə, onun prezidentinə, mənim qardaşım Rəcəb Tayyip Erdoğana, onun qətiyyətli mövqeyinə görə, qardaşlıq mövqeyinə görə bugün bax, sizin yanınızda, sizin adınızdan, bütün Azərbaycan xalqı adından dərin təşəkkürümü bildirirəm. Çünki bir daha əziz qardaşımın çox açıq açıqlamaları və sərt bəyanatları göstərir ki, Azərbaycan tək deyil. Türkiyə Azərbaycanın yanındadır və Azərbaycan hər zaman Türkiyənin yanındadır. Və mən artıq demişəm, bir də demək istəyirəm ki, bu qanlı döyüşlər bizim üçün, bütün Azərbaycan xalqı üçün
hakikat anıdır. Biz görürük kim kimdir. Biz görürük ki bazı hallarda yaxşı sözler diyen, yaxşı bəyanatlar veren bazı tərəflər öz sözünün dalında durmur. Sözdə bir şey deyilir, əməldə başqa şey deyilir. Amma Türkiyə, Pakistan, Əfqanistan bir mənalı şəkildə Azərbaycanı dəstəklədilər. Bilirsiniz, danışıqlarla məşğul olan beynəlxalq format var. Və bu format, əfsuslar olsun ki, heç bir nəticə hasil etməyibdir. Ona görə indiki şəraitdə hansısa tərəflərdən diyaloga çağırış hesab edirəm ki, yersizdir. Bunu beynəlxalq təşkilatlar edir, bunu BMT edir, biz bunu təbii ki qəbul edirik, bunu ATƏT edir, biz bunu qəbul edirik. Çünki ATƏT-in mandatı var. Yoxsa ki, kimsə belə diyaloqu gəlin başlayaq, biz də kömək eləyək. Bunlara ehtiyac yoxdur. İndi həqiqət anıdır. Sən kimin tərəfindəsən? Haqqın yoxsa şərin? Dostun yoxsa düşmənin? Həqiqət anıdır. Mənim üçün, xalqımız üçün, hamımız üçün. Və biz əlbəttə ki, bu günlərdə bizə dəstək olan ölkələri, təşkilatları, insanları heç vaxt unutmayacaq. Dünyada bilirsiniz ki, Azərbaycan güclü mövqelərə malikdir. Və beynəlxalq təşkilatlarda son illər ərzində biz kifayət qədər səmərəli fəaliyyət göstərmişik və sübut edə bilmişik. Bunu biz sübut etməliydik ki, biz haqlıyıq. Və artıq demək olar ki, bütün əsas beynəlxalq təşkilatlar bizim mövqeyimizi dəstəkləyir. BMT, İslam Əməkdaşlıq Təşkilatı, Qoşulmama Hərəkatı, Avropa Parlamenti, ATƏD, bütün bu təşkilatlar bizim mövqeyimizi dəstəkləyən bəyanatlar veriblər. Və biz buna görə minnətdarıq. Bu məsələnin hüquqi tərəfidir. Tarixi tərəfinə gəldikdə isə, tarixi həqiqət bizim tərəfimizdədir. Hər kəs internetə girib oxuya bilər Qarabağ xanlığının tarixi ilə əlaqədar materiallar var. Qarabağ xanlığının Rusiya imperiyasına daxil edilməsi ilə əlaqədar məlumatlar var. Kürəkçay sülh müqaviləsi haqqında məlumatlar var. Və Kürəkçay sülh müqaviləsini bir tərəfdən bağlayan İbrahim Xəlil xan Şuşalı və Qarabağlı, belə də müqavilədə yazılmışdır. Şuşalı və Qarabağlı İbrahim Xəlil xan. Digər tərəfdən Çar Rusiyasının generalı imzalanmışdır. Kürəkçay sülh müqaviləsində erməni xalqı haqqında bir kəlmə də yoxdur. Bu nəyi göstərir? Olmayıb o vaxt orada erməni əhalisi. Ondan sonra köçürülür. Və ondan sonra artıq orada onlar yerləşiblər və sonra bizə qarşı ərazi iddialar qaldırıblar. Ona görə biz tamamilə haqlıyıq. Bizim davamız haqq davasıdır. Və biz öz prinsipial mövqeyimizdən dönməyəcəyik. Mən bunu bütün beynəlxalq kürsülərdən demişəm, dəfələrlə demişəm, bugün də deyirəm ki, biz haqq yolundayıq, ərazi bütövlüyümüzü bərpa etməliyik və edəcəyik. Mənə gələn məlumatlar onu göstərir ki, bu son 3-4 günün hadisələri Ermənistan rəhbərliyi üçün dərs olmuyor. Onlar yeni təhribatlar hazırlayır. Bizim yaşayış məntəqələrimizi yenə də ateşə tutmaq istəyirlər və bunu davam edirlər. Hər gün mülki əhali arasında itkilərimiz artır. Dünən səhər olan məlumata bizim 10 mülki vətəndaşımız həlak olmuşdur. Bugün səhər mənə verilən məlumata görə həlak olan mülki vətəndaşların sayı 13-ə çatır. Bu nə deməkdir? Bu, erməni faşizminin eybəcər sifətini göstərir. Biz mülki əhaliyə qarşı heç vaxt vuruşmamışıq. Və əks hücum əməliyyatı başlanan kimi mən bütün bizim
komandanlara ve Müdafiye Nazirliğine gösteriş verdim ki mülki ahaliye karşı hiçbir adım atılmamalıdır. Bizim hedeflerimiz Ermeni silahlı birleşmelerinin mövqeleri, texnikası, canlı qüvvəsidir. Ama onlar bizim kentlerimizi, şehirlerimizi ateşe tutur. 13 dinç insan helak olub, 40'dan çox mülki şəxs yaralanıb, 168 ev dağıdılıb. Bak, budur Ermeni faşizminin sifəti. Onlar döyüş meydanında bizim karşımıza dura bilmirlər. Vururlar bizim kətlərimizi, bizim şəhərlərimizi. Ama orada yaşayan soydaşlarımız hamısı yerində, hamısı vətən sağ olsun deyirlər. Və bir santimetr geri addım atmayıblar və əminəm ki, atmayacaqlar. Onlar əmindilər ki, Azərbaycan ordusu onları müdafiə edəcək və onlar səbirsizliklə o anı gözləyirlər ki, işğal edilmiş torpaqlarda Azərbaycan bayrağı qaldırılsın və işğala son qoyulsun. Mən sizi həm təbrik eləmək istəyirəm. Siz gənc yaşlarınızda böyük qəhrəmanlıq göstərib, şücaət göstərib, vətən uğrunda şərəflə vuruşub, öz adlarınızı Azərbaycan tarixinə yazdırmışsınız. Eyni zamanda, bax, sizi belə vəziyyətdə görmək mənim üçün, hamımız üçün çox ağırdır. Amma siz əmin ola bilərsiniz ki, sizin sağlamlığınız üçün nə lazımsa, onu da biz edəcəyik. Bütün bizim xəstəxanalarda, hərbi hospitallarda, hal-hazırda müalicə alan hər bir insan xüsusi qayğıya layiqdir və bütün həkimlər, nəinki həkimlər, bütün bizim xalqımız sizə dəstək olmalıdır. Və siz əmin ola bilərsiniz ki, dövlət sizin yanınızda olacaq və bir arzumuz var ki, siz tezliklə sağalıb, normal həyata qayıdıb, öz şərəfli missiyanızı davam etdirəsiniz və sizin kimi gənclər üçün siz nümunə olmalısınız, örnək olmalısınız. Azərbaycan xalqı qəhrəman xalqdır ki, sizin kimi evladlar yetişdirib. Mən fürsətdən istifadə edib sizin və bütün bizim bugün digər yaralı hərbçilərimizin və eyni zamanda şəhid olmuş hərbçilərimizin valideynləri qarşısında baş əyirəm. Onlara öz adımdan, Azərbaycan xalqı adından təşəkkürümü bildirirəm. Qəhrəman övladlar yetişdiriblər və əminəm ki, onlar və bütün Azərbaycan xalqı sizinlə qürur duyur. Biz zəfər çalacağıq. Qarabağ bizimdir, Qarabağ Azərbaycandır. Cənab Ali Başkomandan, Cənab Prezident. Çox sağ olun. Həqiqətən də Azərbaycan əskəri düşmənin qarşısını aldı. Düşmənə layiqli cavablar verdi. Və bugün də hər bir insanlar bu günlərdə yenə ön xəttə qayıtmağa hazırdırlar. Sizin bu qüdrətli sözlərinizdən biz gürür duyuruq və hər zaman torpağımız dövlətimiz üçün şam kimi yanmağa hazırdır. Çox sağ olsun. Həkim kollektivi bizə çox böyük diqqət göstərirlər. Çox yaxın bir zamanda bütün döyüşçü yoldaşlarımızla cəbhə bölgəsinə qayıtmağa hazırıq. Çox sağ olun. Görün buyurun. Sağ olun. Cənab Ali Başkomandan. Necə idi? Arda yaralanmış. Vur oldu. Arda yaralanmış. Sağ ol. Murov, sen de Murov. Güzel aşağıdır. Aşağıdır. Gözü ve ne oluyor? Ben de yara sağ ol. Arda. Fecoğlu Hadır. Hadır. Sağ ol. Sağ ol. Sen Arda yaralanmış. Murov. Murov.
Sen Serdar. Serdar. Ben. Çok sağ ol. Ali Başkomandan söylediği kimi bizim yaralandığına baxmayaraq tez bir zamanda həkimlərin sayesinde sağalıb öz döyüş yoldaşlarımızı qayıtmağını istəyirik və düşmənə layıqlı cavab verməyə hazırıq və verəcəkdir. Hər şey Qatar üçün.